Əziz dostlar, hər dəfə maraqlı süjetlərlə sizin qarşınızda oluruq. Bu dəfə də maraqlı süjet sizlərə təqdim edəcək. Frezer. Frezer nə deməkdir? Bu işdə bizə köməkçi olacaq İslam usta. Salam İslam usta, necəsiz? Sağ olun, xoş gəlmişsiniz. Sizin nə sual versəniz, mən də onun ətrafında cavab verməyə hazıram. Frezer nə deməkdir? Yəni çoxları dəzgahdır. Frezer dəzgahı, yəni elə hesabda tornaçı deyirlər. Yəni rus dilində tokar gedir, Azərbaycan dilində tornaçı. Tornaçı bu belədir ki, yəni bu ilə qardaş stanok sayılır. Yəni bu tornaçı ilə frezer stanoku, yəni tornaçı bir detalı əgər yonursa, bir deyək, yumru deyək, rus dilində kurqliyyat bir detal yonulursa, ya dişli çarx, yəni belə götürək Azərbaycan dilində, dişli çarx yonmaq lazımsa, birinci onu tornaçı yonur, bu dalınca gəlir məsəlin ikinci iş gedir frezer üçün. Yəni frezer ona diş açır. Yəni bu frezer bu deməkdir. Yəni frezerin işinin içində çox deyək ki, detallar var ki, belə götürsək məsəlin iynədən tutmuş sapa kimi. Kimsə gəlib baxsa, o işə görsə, o ona elə gələr ki, onun üçün çox ağırdır. Çünki mən bu işin içində deyək ki, 39 il stajım var, yəni bu işin içindəyəm. Bəs deyə bilərsiniz ki, frezer ustalarına kimlər yaxınlaşır? Yəni, avtomobillərində hansı problemlər yaranır? Mən üçün avtomobillərdə ən çox, mən səçin, belə götürək, servizdən gəlirlər. Onlarda, mən səçin, çox vaxt görsən, razdatqadır, dağılır. O dişli çax dediyimiz kimi, yəni dişləri yiyilir. Yəni, onu təzəsini almaq mümkün deyil. Onu baxırlar, görürlər ki, məsələn, ondan tapa bilmirlər. Yəni, onun bir tərəfi olanda, o bir tərəfini tapmaq olmur. Ona görə onu restorasiya edirlər. Ona görə onu təzədən bir gün içində. Sən müraciət edirlər. İləsi bak, məsələn, deyək ki, ona zakaz verirsə, deyir ki, məsələn, 5 aya, 6 aya gələcəksə, 3 aya, onlar da onu gözləyə bilmirlər. Avtomobillərdə ən çox hansı problemlər yaranır ki, sürücüləri frezer ustasına müraciət edirlər? Dildə belə götürürlər, məsələn, palosdur. Təkərə oturan hissədə, yəni təkəri idarə edən qranat belə götürəndə, qranata oturduğu yer, yəni onlarda dişlər tez-tez yiyilir. Yiyilir, ona görə də həmin o palosu təzədən restorasiya edib, aparatını yerinə qoya bilir. Məsələn, tutalım ki, bu detal nə indi? Bu, məsələn, tuarek maşının, yəni o sireniyanı aparıb, avtomatik aparıb gətirən hissəsidir. Onu plasmasdan idi, mən bunu duraldan düzətmişəm ki, yəni çox geçsin. Orada, məsələn, oturur, deyək ki, elə var ki, çəki məsələsini götürür, ona 80 kilo. Eləsi var ki, məsələn, görürsən ki, 120-130 kilo olur insan, məsələn, onu ələkəndə, plasmas ona dözmür. Plasmasında onu götürdülər ki, sredni, məsələn, 80-90 kilo olur, məsələn, yük üçün götürək də nəzərdə tuturlar. Heç səs eləmi və problemsiz şəkildə işləyir. Yağı vurursan, yəni otuzdurursan yerinə sayaqsız, səssiz işləyir. Həm də gücü də iki qat artırır. Bəs belə bir detalı ortaya gətirmək üçün nə qədər vaxt sərf olunur? Elə hesab olar ki, o pişi götürəndə belə iki saat ərzində onu həll edirəm. Belə bir detalı. Paduşqaları da, yəni karufka paduşqaları, mato paduşqalarında da yaranan problemləri. Əgər tapılmırsa həmin detal, onu oxşar bir şey nəsə yaradırsa? Frezə aid nə olursa, mən onların hamısını həlləməyə hazıram. Bəs belə ən çətin nələr olur ki, avtomobildə ki, onu çox çətindir ortaya əsrə gətirmək? Avtomobillərdə o ola bilər ki, bir də görürsən, motoru, məsələn, maşını gətiriblər, deyir ki, motorun, məsələn, içində nəsə bir bot qırılıb qalıb. Onu oraya girmək çətindir. Nəyə görə? Çünki motor sökülmür. Deyir ki, biz bunu sökəmlər bir bolta görə. Oradakı nə drill girir, nə əl girir. Bunu da deyir ki, məsələn, bunu eləmək lazımdır. Sənə qalırsan, məsələn, çıxılmaz vəziyyətdə. Mümkün də gəlir ki, məsələn, oradan... O qırılmış detalı bəz oradan necə çıxardırsınız? Onu yerə imkan, məsələn, deyirəm ki, əgər imkan varsa, bunun bu hissəsini sök, gətir girən ki, stanoka qoyum, məsələn, dəzgəhə qoyum, onu rahat şəkildə çıxarda bilər. Əsas motorda o botlar qırılır, qalır da.
Görürsün ki, traversin altında məsəlçin bot qırılır qalır, məsəlçin çabınlar paslı olur, zar olur. Ama podiomikdə məsəlçin onu altdan hə, yuxarı onu həll edə bilmirəm. Bəs nəyə görə bu detallarda məhz dural materiallardan istifadə olunur? Çünki onu mən belə götürək ki, yəni bunun öz materialı belə bir materialdandır. Plasmas. Bir dəqiqə indi, məsələn, zavodla indiki bıraxılan materiallarda çox fərq var. Ona görə mən duraldan eləyirəm ki, yəni bunun tərkibini dəqiq bilmək olmur ki, məsələn, sabah bunu düzəltdim, gəldim, məsələn, sabahsı günü ki, bəs işləmir, yenə də məsələn, iyinti var içində, bəs yaxşı aparıb gətirmir. Ona görə mən duraldan eləyirəm ki, dural dəmirdən niyə görə eləmək olmaz ki, məsələn, deyirlər ki, dəmirdən eləməsəz çox səhər edir. Çünki dəmir o birisi tərəfdə buna oturan previsin valı dağıda bilər, yəni yiyə bilər. Yiyəcək, yəni. O previsin valı da düzəltmək biraz, yəni onu tornacılar da biraz çətinlik çəkirlər düzəltməyə. Yəni deyir ki, bu zavadsız qoymalıdır, yəni biz bunu bacarmıyoruz. Həm vaxt aparacaq, həm çətin. Amma dural materialı həm baxanda dəmirə yumşaqdır, amma fotoplastdan bərkdir. Yəni bu rolu həm böyükdir, həm də gücü, yəni güc çox götürür də, yəni yükü çox götürür. Bəs nəyə görə çox avtomobil sürücüləri yeni ehtiyat hissə almağa üst tutmurlar, bura yaxınlaşırlar sizə və sizdən əldə edirlər? Məsələn, elə ehtiyat hissələri var ki, o tapılmır. Məsələn, onlara da məsələn zakaz vermək üçün çox vaxt sərf olunur. Deyək ki, deyirlər ki, məsələn, 2 aya, 3 aya, nə bilim, 15 günə belə vaxta gələcək. Onun dərdindən məsələn, çox vaxt deyirlər ki, bunu özünü düzəltdirmək, həm də öz radnoy detalı olduğuna görə, məsələn, öz. Onun üçün həmin detalı mən yenidən restorasiya eləyib verirəm. Məsələn, elə detal var ki, deyək ki, zakaz verib gəlib çıxır, məsələn, onlara bir yol xərcimə, hamısı birlikdə. 500 manat. Amma 100 manata onlar üçün həll edirəm. 2 gün ərzində yəni öz işlərini məşğul təhvil olun. Bəs dişli çarxlar haqqında nə deyə bilərsiniz? Yəni onlarda nə hansı problemlər yaranır və kimlər sizə müraciət edir? Dişli çarxlarda çoxsu müraciət edir. Məsəl üçün, görsən ki, elektron olan qapılarda da, məsəl üçün, bu ev qapılarında da olur, qaraj qapılarında olur, ət maşınlarında da iri, məsəl üçün, şadlıq saraylarının ət maşınları görsən ki, məsəl üçün, onların da yəni içində o dişli çarxlar çox olur, yəni onlar da yəni, müraciət edirlər. Restorasiya edirsiniz, yoxsa yox, ona bənzər yaradırsınız? Onların elə bir ki, bənzərini təzən yaradırsınız. Bəli, əziz dostlar, inanırıq ki, təqdim elədiyimiz görüntülər sizin ürəyinizcə oldu və avtomobilinizdə çatışmayan detalları sifariş vermək və uzun müddət gözləmək lazım deyil. Sadəcə İslam ustaya müraciət edərək, avtomobilinizdə çatışmayan detalı tez bir zamanda bərpa edəcək və ya yenisi ilə əvəz edəcək. Təşəkkür edirik İslam usta. Təşəkkür edirəm, gəldiyiniz üçün çox sağ olun.